Biz qadınların cəmiyyətdə rolundan danışacağıq. Qadınlar daha məsuliyyətli olurlar. Kişilərdən çox məsuliyyətli olurlar. Bəli. Qadınlar çox sahədə üstünlük təşkil edirlər. Bu belə də olmalıdır. Niyə belə kişinin... olmalıdır? Hər bir güclü kişinin arxasında da ağıllı qadın durmasa o kişi kişi olur. Aha. Əgər müasirlik, soyunmaq, qısa geyinmək, çılpaq gəzmək isə onda müasirlik deyil, daş dövrünə qayıdışdır. Sən bunu deyə bilməzsən, sən mənə bunu öyrədə bilməzsən. Təhsilli qadına yerini göstərmək olmur, yoxsa? Təhsilli qadına yerini göstərmək çox çətin olur. Mən həyatımda elə insanlar var ki, onlardan hədiyyəni yeri gəlsə mən tələb eləmək də istəyərəm. Bəlkə imkanı yoxdur. Amma mən bu fikri qətiyyən qəbul etmirəm.